Salam Elm müəllim, xoş gəlmisiniz. Xoş gəldik. Elm müəllim, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü barədə nə deyə bilərsiniz? Ümumiyyətlə, aparılan danışıqları necə qiymətləndirirsiniz? Bəli, məlum olduğu kimi, aprel ayının 15-də Rusiya paytaxtında Moskvada Azərbaycan Xarici İşlər Naziri və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü keçirildi. Və bu görüşün keçirilməsinin təşəbbüskarı ilə Rusiya Xarici İşlər Nazirliyi şəxsən Lavrov çıxış eləmişdi. Və bu görüş mart ayının 29-da Viyanada Azərbaycan prezidenti Cənab İlham Əliyev ilə Ermənistan baş naziri Nikol Paşinyan arasında keçirilmiş görüşdən sonra keçirilən görüşdür. Yəni bu razılaşma artıq var idi. Və bu görüşdə ilk növbədə Viyana danışıqları nəticələri xüsusi bir diqqət mərkəzində saxlanıldı və belə bir razılaşma da əldə edildi ki, bundan sonra da bu danışıqlar davam etdirilsin. Görüşdə əsas hansı məsələlər müzakirə məsələsi oldu? Əsas nəyin üzərində Azərbaycan və Ermənistan xaricilər, daha doğrusu Azərbaycan və Ermənistan xaricilər nazirləri müzakirə apardı? Bununla bağlı Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov öz müsahibəsində mövqeyini bildirdi. Dedi ki, biz 4 məsələ üzərində işləmişik, 4 məsələni müzakirə etmişik. Birincisi, Azərbaycan tərəfi ilk növbədə biz deməli, müzakirə edəcəyimiz məsələ o oldu ki, Azərbaycanın işğal olunmuş ərazilərindən erməni silahlı qüvvələrinin çıxarılması. Və bundan sonra isə məcburi köçkünlərin həmin ərazilərə qaytarılması. Bizim deməli, müdafiə etdiyimiz ideya, təklif, yanaşma bu idi. Amma Ermənistan tərəfi isə onlar da iki təklifindən çıxış edirdilər. Birincisi status, ikincisi isə statusla yanaşı onlar daha çox çalışırlar ki, bu statusun üzərində diqqət ayırsınlar. Daha çox bu məsələ müzakirə məsələsi olsun və ikincisi də təhlükəsizlik məsələləri. Evet. Status dedikdə Dağlıq Qarabağın statusundan söhbət gedir. Çalışırlar ki, bu məsələ ilk müzakirə olunan məsələlər sırasında olsun. Halbuki problemin mərhələli həlli variantına görə o sonrakı mərhələdə müzakirə olmalıdır. Və təhlükəsizlik. Təhlükəsizlik dedikdə isə işğaldan azad olunmuş Azərbaycan əraziləri ki, nəzərdə tutulur. Əsas məsələlərin biri budur. Və bundan sonra təhlükəsizlik məsələləri. Ermənistan tərəfi güya ki, onlar işğal olunmuş bir ərazilərə bir təhlükəsizlik zonası kimi baxırlar ki, oradan gör biz Ermənistana müəyyən təzyiq göstərməyək. Bu kimi məsələ diqqət mərkəzində saxlanılıb. Razılaşma əldə edilibmi bu 4 məsələ ilə bağlı? Razılaşmanın əldə edilməsi ilə bağlı heç bir deməli, məlumat yoxdur və bu təsdiqlənməyib. Bəs onda razılaşma hansı məsələlərlə bağlı? Yəqin ki, sizin növbəti sualınız bununla bağlı olar. Bəli, bizdə növbəti sualımız jurnalistlərin qarşılıqlı səfəri ilə bağlıdır. Yəni, bu münaqişənin həllinə nə kimi təsir edə bilər? Əvvəla onu qeyd edeyim ki, əsas razılaşmalardan biri, bu hər zaman bu məsələ aktualdır ki, atəşkəs rejiminin qorunub saxlanması. Növbəti dəfə Xarici İşlər Nazirləri bu məsələnin üzərində dayanıblar. İkincisi, bundan sonra da görüşlərin davam etdirilməsi əsas məsələlərin biridir. Və konkret yeni təkliflərdə və razılaşılmalar gələndə isə bu ilk növbədə bəlisinin dediyiniz məsələ, yəni media nümayəndələrinin qarşılıqlı olaraq səfərləri, yəni Ermənistandan jurnalistlər Azərbaycana gəlsinlər, Azərbaycanlı jurnalistlər Ermənistana getsinlər və öz təəssüratlarını geri döndükdən sonra paylaşsınlar, reportajlar hazırlasınlar. Bu bizim üçün də olduqca vacibdir ki, qoy erməni jurnalistlərə gəlib görsünlər ki, onlar Azərbaycan torpağını işğal eləyəndə güman eləyirdilər ki, inkişaf edəcəklər, xoşbəxtlik tapacaqlar, amma görsünlər ki, torpaqlarımızın 20% işğal altında olsa da belə Azərbaycan necə sürətlə inkişaf edib, bizdəki bu sabitliyi, bu əminamanlığı, bu inkişafı görsünlər. Bu bizim üçün də lazımdır. Azərbaycan tərəfi isə bəli, eyni zamanda Ermənistanda gördüklərini işıqlandıracaq. Sonrakı razılaşma, indi dediyimiz razılaşmanın da bu məsələdə əlaqəsi var. Bu girovlarla bağlı məsələdir. Bəli. Hər iki ölkədə bəli, bu məsələ ilə bağlı deməli, valideynlərin, qohumların gedib onlara dəyməsi, onlarla təmas qurması imkanlarını özündə ehtiva eləyən bir məsələdir. Və bu baxımdan jurnalistlərin də üzərində böyük məsuliyyət düşəcək və Azərbaycanın o iki nəfər saxlanılan girovları ilə bağlı bizim jurnalistlər də yerdən reportaj hazırlaya bilər, yazılar yaza bilərlər və bunu daha böyük beynəlxalq ictimai müzakirə çıxara bilərlər. Bu baxımdan da əhəmiyyətlidir. Və nəhayət kənd təsərrüfatında, xüsusilə mövsümi dövrlərdə, bu əkin-biçin vaxtlarında atəşkəsin daha möhkəm şəkildə qorunub saxlanması əsas məsələlərdən biridir və bu istiqamətdə də müəyyən razılaşmanın əldə edilməsi haqqında ilkin məlumatlar var. Və bütövlükdə, bəli, bu görüş onu göstərdi ki,
əsas diqqət mərkəzində humanitar məsələlər saxlanılıb. Humanitar və adını çəkdiyimiz o girovlarla da bağlı məsələ, jurnalistlərin qarşılıqlı səfərlərlə bağlı məsələ bu nəticə itibarilə ona gətirib çıxarmalıdır ki, ictimai diplomatiya, xalq diplomatiyası güclənsin. İnsanlar arası təmaslar güclənsin. Yəni bu nəticə itibarilə Xarici İşlər Nazirliyinin Parisdə ki razılaşmışdılar ki, elə edək ki, xalqları sülhə hazırlayaq. Yəni elə edək ki, hər iki ölkədən deməli yazılar hazırlansın, reportajlar verilsin və görünsün ki, prinsip itibarilə münaqişəni həll etmək mümkündür. Münaqişə həllini tapacağı təqdirdə isə burada uduzan tərəf yoxdur. Biz də uduruq, Ermənistan da udur. Biz udururuq ki, ərazi bütövlüyümüz təmin olundu. Ermənistan da udur ki, bütün bu məhz bu işğalın nəticəsində bütün bu regional layihələrdən kənarda qalıb. Və ona görə də çox böyük maliyyə sıxıntısı və itkilərlə üz-üzə qalıb. Çox böyük iqtisadi böhran yaşayır. Amma bu işğala son qoyarsa, belə olan vəziyyətdə onun üçün də yeni imkanlar açıla bilər və Ermənistan düşdüyü bu quyudan çıxa bilər. Və məsələyə bu məntiqlə yanaşdıqda hesab edir ki, xalq diplomatiyası, ictimai diplomatiya, insanlar arasında günsiyyət, jurnalistlərin səfərləri özü-özlüyündə münaqişəni həll etmir. Amma onun həlli üçün müəyyən mümbit şərait yaradır. Müəyyən mənada o necə deyirlər burada katalizator rolunu oynayır ki, bu proses daha dinamik bir hal alsın. Elmar müəllim, deməli bəyanatda girovlar ifadəsi işlənmir. Həbsdə olan şəxslər ifadəsi işlənir. Bu nə deməkdir? Yəni nə nəzərdə tutulur? Bilirsiniz, Azərbaycanda da o deməli erməni hərbçisi var, yəni bu qəbilə olan insanlar var və bunlar konkret cinayət əməlinə görə həbs edilib. Bu nöqtəyi nəzərdən onlar bizim ərazimizə qeyri-qanuni müdaxilə və təxribatçı əməlinə görə, diversiya əməlinə görə onlar tutulublar və onlara cinayət işi açılıb. Amma Azərbaycan iki nəfər vətəndaşı isə, bizim soydaşımız isə, belə daha düzgündür, soydaşımız isə, onlardan biri Rusiya vətəndaşıdır, soydaşımız isə öz ata-baba yurduna gedib, Kəlbəcərə gedib, öz deməli, vəfat etmiş valideynləri ziyarət etmək, qəbrini ziyarət etmək üçün gedib və bu halda onlar saxlanılıb və qeyri-qanuni bir rejim onların üzərində qeyri-qanuni bir məhkəmə qurub və onları deməli, cəzalandırıb. Bunun özü qeyri-qanunidir. Ona görə də hesab edirəm ki, burada bəli, yanaşmalar fərqli olmalıdır. Amma hər halda bizim jurnalistlərimizin gedib o bizim orada saxlanılan girovlarımızı görmək, onlarla ünsiyyət qurmaq, eyni zamanda onların dediklərini yaymaq, bütün dünyaya çatdırmaq imkan əldə edəcək. Bu baxımdan hesab edirəm ki, bu razılaşmanın özü-özlüyündə müsbət bir haldır. Çox sağ olun, İmam Mənim studiyamıza gəldiyiniz üçün. Siz də sağ olun. Xatırladaq ki, qonağımız millət vəkili politoloq Elman Nəsirov idi.